Salam əziz dostlar, əziz izləyicilər, hər kəsi xoş gördük, hər kəsi yenə də Şəmkirdən salamlayıram. Hələ ki Şəmkirdəyik. Qardaşım Seymur ustanın yanında ocaq servisdə. Baxın, kim istəsə gələ bilər. Mən burada olsam da olmasam da Seymur usta buradadır. Gələ bilərsiz elektrik, motor, sensor işlərini və yanında da Zaur usta var, köməkçisi. Yəni o da sensor işləyir, yəni bir yerdə işləyirlər. Gəlin məsləhətli ustalardır. Qardaşım olduğuna görə demirəm. Yəni mənim şagirdim olub elektrik barədə, sensor barədə isə başqa ustanın şagirdi olub, yəni dəyərli ustalardır. Və burada sizə mən maraqlı bir nöqsana toxunmaq istəyirəm avtomobil barəsində. Bəzən ustalar bəzən mühərriki yığanda müştəriyə deyirlər ki, gedin, nə bilim, bir yağ dəyişmə, 5000 km, 10000 km sürün, sonra gəlin qalofkanın boltunu çəkək, klapanlara iqrovka verək. Bu tamamilə düzgün bir üsul deyil. Yəni bunu mən qeyd edim ki, tamamilə düzgün bir üsul deyil. Çünki gəlin belə fikirləşək ki, zavodda siz avtomobil alırsınız. Yəni zavoddan çıxan avtomobildir, salona aparıblar, siz avtomobili aldınız. İstər 06 olsun, istər Inamarka olsun, istər Mercedes olsun, nə olursa olsun. Siz o maşını alandan sonra 5000 km sürəndən sonra aparıb demişsiniz ki, ay usta, bunun ay zavod, bunun klapanlarını iqrovka elə, bunun qalofkasını çək. Bu tamamilə düzgün deyil. Mən sizə bunun üsulunu göstərdim. Necə eləmək lazımdır? Siz də biləsiniz ki, qalofkanın prokatkasını dəyişəndə, mühərriki yığanda necə eləmək lazımdır ki, bir dəfə qalofkanı çəkmək və bir dəfəyə də klapanı, əgər iqrovka ruşnoy riqorovka atsa da, yəni əllə nizamlama atsa da nizamlayırsınız və salam bitir gedir. Yoxsa get 10000 km sür gəl riqorovka eləyərəm, nə bilim, nə eləyərəm. Kimsə əvvəllər bunu öz xeyri üçün deyib ki, yəni müştərim azalmasın, motorunu yığım, sonra bir dəfə gəlsin bir, nə bilim, o vaxtın pulundan indi Rus pulundan mı deyim, Şirvandan mı deyim, biraz riqorovka eləyəndə də biraz hörmət eləsin həmən ustaya. Ona görə öz xeyri üçün kimsə də bunu yaradıbdır belə. Qanunla qalofkan motor yığılanda, mühərrik yığılanda qanunla birinci dəfə prokatka qoyulur. Düzgün qalofkanın əyriliyi baxılır ki, problem var mı, yoxdur mu? Yəni blokda problem var mı, yoxdur mu? Prokatka, yaxşı prokatka qoyulur və yaxşı sıxılır. Bir dəfə də riqorovka olunur, bəs salam. Əgər riqorovka olunmasıdır. Yox, qidr kompensatorsa da avtomatik olaraq özü nizamlayacaqdır. Gəlin, keçək həmən istəyirəm, mən sizlərə göstərdim ki, yəni bir dəfəyə nə eləmək lazımdır. Yəni ki, bir də müştəriyə deməsiniz ki, get, sür gələrsən. Elə bir şey olmur. Deməli, gördüyünüz kimi qalofkanı biz burada başqa bir video çəkirik. Yəni, prokatka dəyişmə qaydasını, necə dəyişirilir, necə sökülür, problem nə idi. Və bunu ayrıca çəkirəm mən sizlərə. Göstərdirəm ki, yəni, baxın, qalofkada əyrilik var idi. Keçib həmən videoya baxa bilərsiniz, əyrilik var idi. Biz bunu özümüz əlimizlə yonduq, karantin olduğuna görə. Hal-hazırda bir dənə gəncədə tokarı var, orada bağlıdır deyə, yəni qalofka yonan, ona görə də biz əlimizlə bunu yonduq, şirfovkaladıq, əyriliyini çıxartdıq. Prokatkanı biz motor yağı ilə, deməli, gördüyünüz kimi prokatka, hansı ki, hal-hazırda bax bu dəqiqə çıxartmışam. Sıxılma dərəcələrini göstərir. Sıxılma dərəcəsi 25 nm. Dinametrik açarla sıxılmalıdır 25 nm gücündə və sıxılma qaydası 1 2 3 4 5 6. Yəni əgər bunu düzgün bu dərəcədə sıxmasaz, bu qaydada sıxmasaz qalofkanı əymiş olacaqsınız. Əgər siz başlasaz qabaqdan arxaya getsəz və arxadan qabağa getsəz, yəni birini oradan, birini buradan sıxsaz mütləq qalofka əyiləcəkdir. Və biz nə eləməliyik? Qalofka, prokatkanı bir dəfə, qalofkanı bir dəfə bağlayıb bir dəfə sıxmaq üçün prokatkanı biz motor yağı ilə yağlamalıyıq ki, bu yumşalsın. Biraz qalır, sonra bunu dəsmalla silirik, qoyuruq yerinə. Bağlayanda bu yumşaq olduğuna görə biz istədiyimiz qədər, yəni ki, prokatka preslənmiş, belə deyək də, preslənmiş kardon materialındandır. Biraz keyfiyyətli materialdır. Bu yağla islanandan sonra biz onu sıxdıqca istədiyimiz qədər sıxa bilirik. Yəni bunun düz arasında dəmir olur. Sıxdıqca istədiyimiz qədər sıxa bilirik. Ondan sonra bir dəfə qalofkanı möhkəm
bu derecede 25 enim derecesinde sıxırıq düzdür. Mende burada dinamometrik açar yoxdur, Rusiyada qalıbdı. Ama ben öz qolumun gücündə bilirəm ki necə sıxmalıyam. Yani necə sıxma derecesi necə olmalıdır, necə sıxa bilərəm. Ki yani dəfələrlə belə olub ki sıxmışam, yani problem bir dəfə sıxmışam, bir dəfə də sıxıb gedib. Yani bir də sürgəl, təzən sıxım, rigorovka edeyim, klapanı çəkim, elə bir şey olmur. Bu formada indi yağlayacaq prokatkanı, asacaq bir 10 dəqiqə qalsın, sonra dəsmanla siləcəyik, qoyacaq yerinə və bağlayacaq. Bir dəfəyə sıxılır qalovka, vəssalam. Yani bu da, mən indi videonu uzatmaq istəyirəm, sadəcə olaraq bu qısa bir videodur. Yani sıxma dərəcəsində diqqətlə fikir verin. 1, 2, sonra 3, 4, 5, 6, 7, 8, 9, 10. Yani bu formada sıxılmalıdır. Eğer siz 1, 2, 3, 4 belə başlasanız, qalovkanı əyəcəksiniz. Yani qalovka bu formada sıxılmalıdır. Birinci orta sıxılmalıdır, sonra qıraqlara getməlidir yavaş yavaş. Dostlar, bu video qısa da olsa bu qədər. Yani əsas mən sizlərə qalovkanın necə sıxılma dərəcəsini, necə sıxılma qaydasını bir dəfəyə onu göstərmək istədim ki, yəni biləsiniz. Çünki bu suallar dəfələrlə gəlir deyə. Ona görə də bu haqda qısa bir video çəkdim. Sağ olun videolarımıza baxdığınıza görə. Təşəkkür edirik. Özünüzə yaxşı baxın. Hələlik, hələ ki Şəmkirdəyik. Gələn videolarımıza qədər.